Son günlər Gürcüstanda etnik zəminli zorakı insidentlərin ard-arda baş verməsi cəmiyyətdə ciddi narahatlıq doğurub. Hadisələrin təsadüfi yoxsa əvvəlcədən planlaşdırılmış şəkildə baş verib-vermədiyi barədə müxtəlif fikirlər səslənsə də, ekspertlər qeyd edirlər ki, dövlət dilinin öyrədilməsi istiqamətində real dəstək göstərilmədiyi müddətdə bu cür gərginliklərin davam etməsi mümkündür. Məsələ ilə bağlı danışan ekspertlərdən biri bildirib ki, dövlət vətəndaşlarından rəsmi dili bilməyi tələb edirsə, onda bu istiqamətdə də şərait yaratmalıdır. Eyni zamanda zorakılıq yolu ilə dil məsələsinin həllinə cəhd göstərmək əksinə mənfi nəticələr doğurur. Mütəxəssislər üstəlik qeyd edir ki, nifrət zəminində törədilən cinayətlərə qarşı daha sərt cəzaların tətbiqi vacibdir. Ekspertlər həmçinin xəbərdarlıq edirlər ki, hazırki gərginlik fonunda Rusiyanın maraqlı qüvvələri tərəfindən təxribatların təşkil olunması istisna edilmir. Beynəlxalq məsələlər üzrə ekspert Zurab Batiashvili ümumi vəziyyətin hazırda ağır olduğunu qeyd edib. Vəziyyət həqiqətən də ağırdır. Son dövrlərdə Gürcüstanda gördüklərimizin nə dərəcədə təşkilatlanmış və əvvəlcədən planlaşdırılmış olduğunu dəqiq bilmirik. Reallıq budur ki, əgər bir ölkə vətəndaşının dövlət dilində danışmasını istəyirsə, bu bütün ölkələr üçün keçərlidir. Onda həmin vətəndaşlara bu istiqamətdə dəstək göstərməlidir. Məsələn, bölgələrə daha çox müəllim göndərilməli və dilin öyrənilməsi prosesinə şərait yaradılmalıdır. Amma əgər bu məsələ zorakılıqla müşayiət olunursa, bu tamamilə yanlış yanaşmadır və heç bir halda dilin mənimsənilməsinə kömək etmir. Son vaxtlar bu cür insidentlərin sayı artıb. Məncə bu ölkədə formalaşmış ümumi vəziyyətin nəticəsidir. Burada seçilən ədalət və cəzasızlıq sindromu üstünlük təşkil edir. Baş verənlərlə bağlı əslində nəzəri olaraq çox şey demək mümkündür. Mütləq şəkildə hadisələrin necə inkişaf edəcəyini gözləməliyik. Görək bu prosesin davamı olacaq ya yox. Yalnız bundan sonra deyə bilərik ki, bu əvvəlcədən planlaşdırılmış bir kampaniyadır, yoxsa sadəcə təsadüfi baş verən hadisələrdir. Rusiya isə ümumiyyətlə istənilən vasitə ilə vəziyyəti gərginləşdirməyə çalışır. Buna görə də ondan gələn hər hansı təxribat bizi təəccübləndirməməlidir. Amma yenə də səbirli olub hadisələrin gedişatını gözləməliyik. Yaxın zamanda nə baş verdiyi daha aydın olacaq. Sosial Ədalət Mərkəzinin rəhbəri Tamtam Mikeladze baş verənləri şərh edib və qeyd edib ki, Rusiya-Azərbaycan gərginliyi fonunda Rusiyanın maraqlı qüvvələri Gürcüstanda təxribatlara başlaya bilər. Çox aydındır ki, bu insidentlərin etnik konteksti olub. Çünki iştirak edən şəxslər bildirirlər ki, Gürcü dilində danışmama səbəbindən bu zorakı hadisələr baş verib. Təbiidir ki, hüquqi təsnivat zamanı yalnız bu cinayət, zorakılıq, döymə və ya sağlamlığa zərər yetirmək ilə kifayətlənmək olmaz. Bununla yanaşı etnik nifrət və dözümsüzlük motivi də nəzərə alınmalıdır. Başa düşək ki, belə cinayətlər adi deyil. Onların güclü sosial və icma effekti var. Çox vaxt bir nəfərə edilən hücum bütün icmaya qarşı hücum kimi qəbul edilir və bu icmalar arası gərginliyə, münaqişələrə yol aça bilər. Yəni bu başqa tip münaqişələr və yeni cinayətlərin yaranması riskini gətirir. Buna görə də dövlət tərəfindən nifrət və dözümsüzlük motivi ilə hərəkət edən şəxslərə qarşı cəzalar daha yüksək və sərt olmalıdır ki, belə cinayətlər təkrarlanmasın. Məsələyə daha dərindən yanaşsaq, cəmiyyətimizdə tez-tez belə fikirlər səslənir ki, etnik azlıqlar dövlət dilini öyrənmirlər. Ortaq məkanımıza hörmət göstərmirlər. Amma sonraki insidentlərdə iştirak edən insanlar məlumatlı deyirlər ki, bu nəyə görə baş verir. Onlar başa düşmürlər ki, dövlət dilini bilməmək ilk növbədə dövlətin məsuliyyətdir. Dövlət uzun illər ərzində təhsil sistemində kifayət qədər resurs, uyğun infrastruktur və tədris metodologiyası yaratmayıb. Beləliklə, dövlət bu məsələlərə həssas və ehtiyatlı yanaşmalıdır ki, oxşar sonraki insidentlər təkrar baş verməsin. Eyni zamanda demək lazımdır ki, Rusiya-Azərbaycan arasında gərginlik fonunda çox yüksək risklər mövcuddur ki, Rusiyanın maraqlı qüvvələri müəyyən təxribatlara başlaya bilərlər. Xüsusilə Marcinişvili hadisəsi bu hissi gücləndirdi. Əgər sonraki insidentlərin təhlükə riski mövcuddursa, dövlət iki qat ehtiyatlı olmalı və ədalətli reaksiya verməlidir.
Qeyd edək ki, sentyabrın 18-də Marneulinin Rustaveli küçəsində Bələdiyyə Məclisinin sədr müavini Richard Gigani'nin oğlu Mamuka Gigani şirniyyat mağazasının yeniyetmə əməkdaşına "Niyə gürcü dilini bilmirsən?" deyə fiziki zorakılıq törədib. Bu hadisədən 6 gün sonra paytaxt Tbilisinin Marcanishvili prospektində Bolnisidən olan gənclərin çalışdığı şaurma kafedə eyni hal yaşanıb.